Sabirabadda bir ailənin 4 üzvünü avtomobil vurub. Qafqaz İnfo xəbər verir ki, hadisə rayonu Suqovuşan kəndində baş verib. Belə ki, Suqovuşan kənd sakini 1987-ci il təvəllüdlü Məmmədov Tərviz Məhərrəmoğlu sərxoş vəziyyətdə idarə etdiyi VAZ-2106 markalı avtomobillə yol kənarı ilə gedən bir ailənin 4 üzvünü vurub. Qəza nəticəsində Suqovuşan kənd sakinləri 1991-ci il təvəllüdlü Ələkbərov Kənan Əlioğlu, onun həyat yoldaşı 1992-ci il təvəllüdlü Ələkbərova Aygül Bəxtiyar qızı, övladları 2013-cü il təvəllüdlü Ələkbərli Zeynal Kənanoğlu və 2012-ci il təvəllüdlü Ələkbərli Əli Kənanoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Qeyd edək ki, Ələkbərovun vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.